Bu dəfə xanəndə Könül Xasıyevan evindəyik. Gülxan, salam, necəsiniz? Xalq artistinin şəxsi həyatı ilə bağlı etirafları. Ac qaldığım günlər olub. Sənətkarın oğlu anasına nəyi söz verib? İndi biz Kazımla şərh kəsmişik ki... O ağır xəstəliyə necə qalib gəlib? Yəni, bunlar məni təkidlə ki, sən... Könül xanım gələn qonaqdan məmnun qalacaqmı? Sözüm vardır mənim sizə. Bu həftə evdəkilərə salamda. İzləməyi unutmayın.